54 yaşlı Məhəbbət Rəfiyeva verilişimizə müraciət edərək haqsızlıqla üzləşdiyini iddia edir. Belə ki, ona 2014-cü ildə banklardan birindən 60 ay müddətinə 20 min Amerika Birləşmiş Ştatları dolları məbləğində kredit xətti açılıb. Aylıq ödənişlərini vaxtı-vaxtında edən vətəndaş devalvasiyadan sonra krediti ödəməkdə çətinlik çəkdiyini deyir. Bu azmış kimi onun yaşadığı ev də qısa qapanma nəticəsində yanır və bundan sonra Məhəbbət Rəfiyeva aldığı məvacibini məhz evin təmirinə yönləndirməyə məcbur olur. Sumqayıt şəhər sakini olan Məhəbbət Rəfiyeva 3 qız anası və 2 nəvə sahibidir. Kimya müəllimi işləyən Məhəbbət xanımın atası və həyat yoldaşı illər öncə həyatlarını qəzada itirdiklərinə görə o qızlarını çətinliklə tək başına böyüdüb. Nəvəsi isə epilepsiyadan əziyyət çəkdiyinə görə onun müalicəsi və digər öhdəliklərini aradan qaldırmaq üçün Məhəbbət xanım bankdan böyük məbləqdə pul götürüb. Bunların öz faizi içində olmaqla 18 minə manata 23.500 ödəniş eləmişəm qızım. Daha nə varsa hamısını qoymuşuq, vermişik onlara. İndi də mənə məhkəməyə verib bank ki, 24.100 verməlisən. Biz oradan 15.000 xərcləməyib, amma mən ona 23.500 xərc vermişəm. İndi də sən 24.100 istəyirsən. Neyinim ki dolar, mən qol çəkmişəm. Məsələ ilə bağlı Məhəbbət xanımın kredit götürdüyü bankla əlaqə saxladıq. Bankın PR meneceri bildirdi ki, müştərinin imzaladığı müqaviləyə əsasən banka olan borc öhdəliyinin yerinə yetirilməsində gecikmələrin yaranması ilə əlaqədar ona və zaminlərə dəfələrlə xəbərdarlıq məktubları göndərilib. Həmçinin kredit üzrə şərtlərlə bağlı böyük güzəşlər də təklif olunub, lakin heç bir nəticə olmadığından bank tərəfindən Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən edilən qaydada aidiyyəti üzrə məhkəməyə müraciət edilib. Rəfiyeva Məhəbbət Kəmran qızı banka müraciət edərək kredit əldə edib, lakin krediti ödəməkdə çətinlik çəkdiyi üçün onun banka borcu formalaşıb. Bank müştərinin yığılmış borclarını nəzərə alıb və ona ödənişdən güzəştlər təklif edib. Qeyd olunub ki, əgər müştəri cari kreditinin bir qismini bağlayarsa, ona faiz və cərimələrin bağışlanması və hətta əsas məbləğdən güzəşt olunacaq. Təkliflərə baxmayaraq, müştəri borcun tamamilə silinməsini istəyir. İş hazırda məhkəmədədir, məhkəmə mərhələsindədir və proses davam edir. Təəssüf ki, bugün banklarla bağlı problem yaşayan təkcə Məhəbbət Rəfiyeva deyil. Aylıq ödənişi etməkdə çətinlik çəkən vətəndaşlar çıxış yolunun nədə olması və öz hüquqları barədə təəssüf ki, az məlumatlıdırlar. Bəs problem yaşamamaq üçün özümüzü necə sığortalamalıyıq? Məsələyə hüquqşünas Sadiq Bağırov münasibət bildirdi. Bugün bu məsələ çox ciddi sosial-iqtisadi problemə çevrilib. Bir neçə səbəbi var. Əsas səbəblərdən biri bankın risk analizinin tam aparılmaması və düzgün həyata keçirilməməsi. Vətəndaşın və ya sahibkarın öz ödəmə qabiliyyətini düzgün qiymətləndirməməsi, öz biznes planını düzgün qiymətləndirilməməsi, proqnozlaşdırmanın ümumiyyətlə aparılmaması və ya çox zəif aparılması və üstəlik də kreditlərin faizinin yüksək olması. Çox zaman sadə vətəndaş ümumiyyətlə faizə əhəmiyyət vermir. Artıq faizlərin yüksək olması çox adi hala çevrildiyindən vətəndaş ümumiyyətlə heç hesablamır ki, sonda bu faizləri nəzərə almaqla götürülmüş əsas borca münasibətdə nə qədər faiz borcu ödəniləcək, gecikdirilmiş gün üçün nə qədər dəbbə pulu və s. Ümumiyyətlə hesablama, çox zaman kredit alanlar hesablama aparmırlar. Nəticə olaraq banka nə qədər pul qaytaracaqlar və bunu hesablamadıqları üçün də öz ödəmə qabiliyyətlərini müqayisə etmirlər həmin son ödəniləcək məbləğlə və ciddi problemlər yaranır bunun nəticəsində. Düzdür, bank risk analizini düzgün həyata keçirmir, lazım səviyyədə aparmır, amma bunun müqabilində kreditini təmin etmək üçün, yəni bir təminat forması olaraq kredit götürənlərdən girov tələb edir. Əmlaş, torpaq, yanı sahə və s. Yəni, burada hər hansı bir hüquq pozuntusu yoxdur. Amma vətəndaş nəticə olaraq, bax, o düzgün qiymətləndirmədiyi üçün ödəniş, ödəmə qabiliyyətini. Sonda bu cür problemlər yaranır. Təəssüf ki, heç kəs büdrəməkdən, yıxılmaqdan sığortalanmayıb. Elə Məhəbbət Rəfiyevada. Ümid edək ki, vətəndaş üzləşdiyi sıxıntını tezliklə geridə qoyacaq.